Mən Azərbaycan xalqının ürəyində yaşayacağam. Bu sözlər antiterror tədbirlərində şəhid olan Ülvi Mikayılova məxsusdur. İgidliyi ilə yadda qalan Ülvi Ağdərə uğrunda gedən döyüşlərdə şəhid olub. Şəhid Ülvi Mikayılov. 2004-cü ildə Bakıda dünyaya göz açan Ülvi uşaq vaxtlarından idmana böyük həvəs göstərir. Qaydasız döyüşlə məşğul olaraq dəfələrlə yüksək nailiyyətlər əldə edir. 2022-ci ildə məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yola düşür. O mənə deyirdi ki, ən böyük arzum odur ki, mən başımda biletki olsun. Əsgər biletkası bu. Baxça yaşlarından özü də bu yolu seçdi. Əskəriyə gedəndən də sonra komanda kursun 3 ay getdi, keçdi. Ondan sonra komandaya üzv oldu. Biz çox yaxın dost olmuşuq. Bir-birimizdə sirrimiz olub, bir-birimizə arxadayaq olmuşuq. Mən onunla həmişə fəxr eləmişim. Elə buna görə də əskərlikdə olan oğlunu tez-tez ziyarətə gedir. Sonuncu dəfə isə Ülviyə doğum günündə sürpriz edir. Çalışırdım, çox vaxt xəbərsiz gedirdim. Avqust ayının 20-si Ülvünün ad günüydü. Mən özüm ora getmişdim. Onda da heç onu bilmirdim mən gələcəm. Yəni, hər bir hazırlıqlı getmişdim. Özüm sürpriz elədim ki, xəbərin olmasın. Gözləmirdim, ne gələsiniz? Sentyabrın 19-unda Qarabağda aparılan antiterror tədbirlərində Ülvi də şücaətlə iştirak edir. Ağdərə istiqamətində gedən döyüşlərdə igidlik göstərərək şəhidlik zirvəsinə ucalır. Mənə zəng vuruldu, dedi ki, belə bir hadisə var. Mən bildim bunu. Heç kimə bildimədən mən özüm Bərdəyə getdim. Orada 2 gündə onu gözlədim. Sonra şəhid olduğumu bilirdim. Ancaq onlar da sağ gələr, yaralı gələr. Babası ilə söhbəti zamanı isə Ülvi ona şəhid olacağını hiss etdiyini və Füzulidə babasının yanında dəfn olmasını vəsiyyət edir. Vəsiyyət eləmişdi ki, əgər mən şəhid olsam, güzəli şəhid olacağım vətən yolunda. Mən babam yanına aparım, dəfn eləyəsiz. Elə bil, sizi osta köçürəcəklər, hatta elə bir yaxın oldu. Belə keçəndə də ziyarət elə, belə keçəndə ziyarət elə, mən... Əbədi mən bu Azərbaycan xalqının ürəyində yaşayacağam. Ülvünün vəsiyyəti yerinə yetirilir. Ailə üzvləri onu sentyabrın 22-sində babasının yanında dəfn edir. Ülvi və onun kimi şəhidlik zirvəsinə ucalanlar bu dünyadan köçsələr də özünün dediyi kimi Azərbaycan xalqının ürəyində əbədi yaşayacaqlar.